Vətən müharibəsinin iştirakçılarından biri də Gəzəlov Ülü Əmir Hönludur. Ülü 1995-ci il 15 mart tarixində Neçərə rayonu Qırmızıkənd kəndindən anadan olub. 2014-cü ildə orta məktəbi bitirib hərbi xidmətə yollanır. Xidmətini Tərtərdə baş atıcı olaraq keçirir. Vətən müharibəsi başlayanda Ülü cəfəyə könüllü gedənlərdən də Fisionistik qəmətində gedən döyüşlərdə yaralanır. Əvvəl Beyləqan, sonra Belasvar mərkəzi xəstəxanasında yerləşdirilir. Əməliyyat olunur. Əməliyyat zamanı qälfənin birini çıxartsalar da, digərini çıxarmaq mümkün olmur. Bədənində qälp olmasına baxmayaraq, Ülvim tam sağalmadan yenidən döyüş meydanına qayıdar. Muharibəyə başlayanda döyüşə atıcı sanitar kimi başlayan Ülvim, şüaya gedərkə istəyi şühdətli döyüş yolunu tankat operatorlarına bitirir. Müharibə veteranını kənd sakinləri qəhrəman olaraq qarşılayırlar. Evə dönən Ülvi ilk öncə şəhidlərin əziz xatirəsini anır. Üzünüz gülsün Hökumana. Övladlarınızdan ən çox sevdiyiniz son beşik övladınız Ülvi. Qədi əskərimiz sağ-salamat geri döndü. Gözünüz aydın. Allah bütün şəhidlərimizi rəhmət etsin. Qazilərimizə, yaralılarımıza şifa versin.